Hamıya salam, mən Gülyə Mex və sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün sizlər üçün bir qısaca vlog çəkmək istədim. Bu gördüyünüz bizim yaşadığımız şəhərin parkıdır, Kislovodsk. Buradakı xanımlarımız, görürsünüz necə də qəşək geyiniblər. Bugün etdiklərimi gün ərzində gördüyüm işləri sizlərlə paylaşacağam. Yəni, bugün nələr edəcəm, olmana çox işlərim var. Ümid edirəm ki, hamısını axşama kimi çatdıraram. Gəldik ən sevdiyim məkana. Çox xoşlayıram bu mənzərəni. Necə də düzəldiblər, baxın. Adam elə bilir, otdur, amma ot deyil. Yəni, təbii deyil. Hələ buna baxın. Salam. Salam, salam. Təşəkkür edirəm xanım, güllər üçün, çox gözəldir. Vermirsən, ver. Bu da çox gözəldir. Xanımlar, görün nə gözəl güllərdir. Bu gül, deyim necə adlanır, kələm gülü. Görkəmi də kələmə oxşuyur, gördüyünüz kimi. Keçən vloglarımın birində istədim göstərəm, amma üzərinə qar yağmışdı. Görsənmirdi, ona görə də indi istəyirəm göstərəm. Necə də gözəldir. Məhləm olsa da əkərdim belə güllər. Красота. Bu mənzərəni seyretməyə çox xoşlayıram, çox sevirəm. Ümumiyyətlə, su səsini çox xoşlayıram. Onda əsəblərimi sakitləşdirir. Hər şeyi unutdurur. Belə əziz izləyicilər, mənim yolum sadəcə parkın elə bil içərisindən keçirdi. Onun üçün də istədim ki, elə parkdan keçmişkən sizə də çəkib göstərim. İndi isə gedirəm işlərimin dalınca. Opsun, orada görüşək.
Mən artıq məkana çatdım. Bu 3 otaqlı evdir. İndi mən 5 dəqiqədə buraları qəşəng səliqə, səhmana yığışdırıb çıxacağam. Ondan sonra gedəcəyim balnitsaya yoldaşımın yanına. Yüngül operasiya olunubdur dünən. Ona görə də yemək aparmalıyam. Ən birinci buranı yığışdırıb sonra evə gedəcəm. Evdə uşaqları da yedizdirəcəm, geyindirəcəm, keçindirəcəm. Onları da götürüb yoldaşıma da yüngül bari yemək bişirib gedəcəm balnitsaya. İndi görək burada nə etmək lazımdır. Bu bizim qohumumuzun evidir. Mən arada belə yığışdırıram. Yaşamırlar, gəlirlər, bir həftə yaşayıb gedirlər. Belə, indi gələsidirlər. Dedim ki, onlar gələndə təmiz olsun. Oh, görünür, burada bugün çox iş var. Həddindən artıq çox iş var. Bilmirəm, 2 saada çatdıraram, çatdırmaram. Ümid edirəm ki, çatdıraram. O işdə biraz, yəni, cəldən tərifləmək olmasın. Yəni, saatdan işləyirəm. Tez-tez saada baxıram. Yığışdırarkən görüm nə qədər vaxtım qalıbdır. Nə qədər vaxta təmizlədim. Ofşim, əzlərim. Onda mənim vaxtım getməsin. Başlayam. Evləri yığışdırım. Və sonradan yığışılı vəziyyətdə sizə çəkib göstərərəm. Çox şükür ki, Allahın köməkli ilə tez bazar yığışdırdım. İndi isə gedirəm evə. Artıq mən evdəyəm. Saat 6-dır. Daha gec oldu deyə yoldaşımın yanına balnitsaya getmədik. Səhər tezindən uşaqları da götürüb gedəcəm. Çox yorulmuşam. Çox çətin bir gün idi. Çox işlərim var idi. Amma öhdəsindən gəldim Allahın köməkli ilə. Belə bir sözləri ruhlandırıcı Allahın sözlərini yazıb xaldiniyə, soyuducuya yapışdırmışam. Hər səhər kuxnada olanda və yaxud da oxuyuram, məsəl üçün yazır, iblisə qarşı durun və o sizdən qaçacaqdır. Nə xoşbəxtdir yolunda kamil olan, Allahın qanunu ilə adımlayan insan. Nə xoşbəxtdir onun öyütlərinə riayət edən insan. Bütün qəlbi ilə onu axtaran, yəni Allaha axtaran. Sonra Allah xoşbəxt Allahdır və xidmətçilərinin də xoşbəxt olmasını istəyir. Bu quluna yaxşılıq et, qoy yaşayıb sənin sözünə qulaq assın. Gözlərimi aç, qoy qanunundakı gözəllikləri aydın görüm. Yəni, bu sözlər hər zaman oxuyanda adam ruhlanır, yaxşı təsirat bağışlayır. Ona görə də yazıb xoşladığım ayələrdir ki, yazıb yapışdırmışam. Soyuducuya və parkda da şəkil çəkdirərkən mənə yaxınlaşdı bir qız əlində fotoaparat. Dedi ki, olarmı pulsuz şəkilinizi çəkim? Hədiyə kimi, podarıq kimi. Yəni, bayram qabağı və yaxud da açılışıdır bu. Elə bil, sizə göstərdiyim heykəllərin. Mən də razılaşdım. Tək mən yox, bir çoxlar da razılaşdı və bir az gözləməli olduq 10 dəqiqə. Bir də görürəm ki, 10 dəqiqədən sonra gətirirlər. Belə bil, magnet mənə düzəldib, hədiyə etdilər bugün. Heç gözləmirdim. Belə şeylər çox xoşlayıram. Hələ də öz şəklim olanda vabşi adam xoşuna gəlir. Belə mənim əzizlərim, bugünlük bu qədər, bugün gördüyüm işləri sizlərlə paylaşdım. Mənim də
bu günüm belə keçdi, sağ-salamat. Və sağlaşıram, vlogumu bağlayıram, sonuna gəldik. Sağ olun, özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənə dək.